Reala baxırsınız, Bakıya yağan güclü qar özü ilə problemləri də gətirdi. Hazırda avtomobillərin hərəkəti demək olar ki, iflic vəziyyətdədir. Yollarda təbii ki, müəyyən işlər aparılır, amma buna rəğmən yenə də avtomobillərin get-gedə sayının artması yollarda da bir sıra problemlərə yol açır. Qeyd eləyək, hazırda buzdan təmizləmə işləri aparılır. Ancaq hələ də yolların, buzlu olan yollar var. Təbii ki, bu da hərəkətin, ictimai nəqliyyatın, həmçinin də avtomobillərin hərəkətinə maneələr törədir. Elə yanımızda Vaqif Əsədov var. Hoş gördük Vaqif müəllim. Sizin müraciət etməyinizə də baxmayaraq, yenə də avtomobillərin sayı get-gedə artmaqdadır şəhərdə. Yenə də necə bir müraciət eləyə bilərik? Ümumiyyətlə, yollarda vəziyyət hazırda, statistik nəticələri desək necədir? Sözsüz ki, real müşahidələr deməyə əsas verir ki, hal-hazırda qarın, şaxtanın və yaxud yağmurlu hava şəraitinin olması yollarda sürüşmə ehtimalı yaradır. Bu da yollarda yol qəza hadisələrinin və yaxud hərəkətlə bağlı problemlərin yaşanmasına səbəb olub. Ona görə də bir daha sürücülərdən, avtomobil sahiblərindən xahiş edirik və tövsiyə edirik ki, mümkün qədər şəxsi avtomobillərdən istifadə etməyin, ictimai nəqliyyatdan istifadəyə üstünlük verin. Ən vacib şərtlərdən biri belə hava şəraitində avtomobil idarə etməyə uyğunlaşan sürücülərin hərəkətinə şərait yaradın. Unutmayın ki, sürət həddi minimuma enməlidir. Ara məsafəsi normadan artıq saxlanılmalıdır. İstismar edilən nəqliyyat vasitələrinin təkərlərinin protektorları standarta uyğun və mövsümü təkərlər olmalıdır. Avtomobilin hərəkətə gətirilməsi, dayandırılması sürətlər qutusunun hesabına aparılmalıdır. Sözsüz ki, yol və meteoroloji şərait nəzərə alınmırsa, sürücü sürət həddinə diqqət yetirmirsə, yol boyu qoyulmuş nişanların tələblərinə uyğun hərəkət etmirsə və əyləc sistemindən istifadə edirsə, bu artıq avtomobilin sürüşərək maniyyə dəyməsi və yaxud nəqliyyat vasitələri ilə toqquşması deməkdir. Ən azından sürüşmə ehtimalı olan ərazidə sürücülər təzyiqləri, təkərlərdəki təzyiqi nisbətən azaltmalı və sürətlər qutusunun hesabına hərəkət etməlidir. Hal-hazırda piyadalar da yolların hərəkət hissəsinə çıxır. Bu da olduqca təhlükədir. Unutmaq olmaz ki, təhlükəsizliyin təmin edilməsi elə hər birimizin özümüzdən asılıdır. Vaqif bəy, rəqəm verəsə olsaq, səhər saatlarına etibarən nə qədər yol qəzası? Deməli, səhər saatlarından bu saata Bakı şəhər üzrə artıq maddi zərərlə nəticələnmiş, yəni yol və meteoroloji şərait nəzərə alınmadığı üçün yol qəza hadisəsi baş verib. Təbii ki, hadisələrin baş verməməsi üçün sürücülər vəziyyəti düzgün təhlil etməlidir və yeri gəlmişkən texniki cəhətdən nasaz avtomobillərin də idarə edilməsi bəzi ərazilərdə nəqliyyat sıxılığının yaşanmasına səbəb olur. Yəni, texniki nasaz olan avtomobil yolun hərəkət hissəsində qalır. Bu da istər-istəməz bizim əməkdaşlarımızın xidmətinə mənfi təsir göstərir. Ona görə də sürücülər bunu nəzərə almalıdır və ayrıca məlumat üçün bildirirəm ki, yolların təmizlənməsinə də tərəfimizdən diqqət yetirilir. Bütün şəxsiyyə səfərbər edilərək ərazidə xidmət aparır. Azərapta Yol Sevmiz, Bakı Şəhər İcra Hakimiyyətinin əməkdaşları və texnikaları ilə birgə yolların təmizlənməsi prosesinə də tərəfimizdən bütün əməkdaşlarla davam etdirilir. Bir daha vətəndaşlardan təhlükəsizliyin birgə təmin edilməsinə çağırıram. Təşəkkür edirik və elə Vaqif müəllimin də vurguladığı kimi Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən də yolların buzunun nisbətən əridilməsi üçün, həmçinin ictimai nəqliyyatın nəqliyyat vasitələrinin daha rahat hərəkət etməsi üçün burada hazırda yollara müxtəlif maddələr səpilir ki, buzlar ərisin. Elə əməkdaş da buradadır. Xoş gördük sizi. Hazırda hansı işlər aparılır və bir də hansı yollarda əsasən demək olar ki, hərəkət daha yaxşılaşa bilər. Artıq bu işlə tamamlanıb. Hansı yollarda? Buyurun. Dediyiniz kimi, ötən gündən etibarən təxminən saat 10-11 radələrinə Bakı şəhərində intensiv qar yağıntısı başlamışdır. Bundan əlaqədar olaraq Bakı Şəhər İcra Hakimiyyətinin müvafiq strukturlarına aid təxminən 50-yə yaxın xüsusi təyinatlı texnikalar ərazilərə cəlb edilmişdir və küçə və prospektlərin duz səpilməsi prosesinə başlanmışdır. İndi burada görürük və digər hansı yollarda var, hansı ki belə avadanlıqlar çalışır yolların buzun təmizləməsi. Lokasiyaya uyğun
mərkəzi hissələr müəyyən eləmişik və orada artıq texnikalar, xüsusi texnikalar, duz məhlullarla yüklənir və adiyyatı üzrə bütün küçə və prospektləri mərhələli şəkildə duz səpimi prosesi icra edir. Əlavə olaraq səkilərin qardan təmizlənməsi ilə əlaqədar olaraq təxminən 2000-ə yaxın əməkdaş bu prosesi cəlb edilmişdir. İlkin olaraq vətəndaşların sıx hərəkət elədiyi əraziləri qardan təmizlənməsi prosesi həyata keçirilir. Verilən məlumata görə 2012-ci ilin fevral ayından etibarən ən kəskin hava şəraiti müşahidə edilir. Buna baxmayaraq Başşəhər İcra Hakimiyyəti müvafiq strukturları tam gücü ilə çalışır ki, yarana biləcək problemlərin vaxtında qarşısı alınsın. Təşəkkür edirik və Bakı Şəhər İcra Hakimiyyəti də maksimum çalışır ki, yollarda hərəkət yaxşılaşsın. Ancaq Vaqif Əsadov da vurguladı ki, şəxsi avtomobillərdə nisbətən ümumiyyətlə istifadə bu günlərdə olmasın ki, yollarda da vəziyyət demək olar ki, hələ də ürək açan deyil. Hazırda ilə şəhərin mərkəz hissəsindəyik. Burada da baxmayaraq ki, duzlar səpilib, yollar nisbətən açılıb, amma yenə də avtomobillərin hərəkətində çox ciddi problemlər var. Paytaxtda yağan qarın fəsadları ilə bağlı və digər xəbərlərlə bağlı yerində məlumat almaq istəyirsinizsə, gözünüz realda olsun. Hələlik.